qürurlu insan əsli olaraq cəmiyyətdə nə ilə öyünür yəni? Təkəbürlü insanların öyündüyü çox şey var. Əslində, təkəbürlü insan hər şey ilə öyünür. Bu, ilk növbədə bunu qeyd edək. Amma belə daha çox öyündüyü şeylər, məsələn, əsli nəcabəti ilə. Təkəbürlü insan hər zaman o mən filan nəsildən gəlmişəm, mənim əslim, nəcabətim belə olub deyərək daim özü ilə öyünür. Lakin burada ona xatırlatmaq lazımdır ki, insan, ağa müəllim də bayaq buyurdu, nədən yaranıb və öləndə də torpağa qoyulacaq. Yəni, başlanğıcı və sonu bəllidir və o hansı əsli nəcabəti ilə öyünür. Bundan başqa təkəbürlü insan elmi ilə öyünür. Və bu, təkəbürlüyün ən pis forması hesab edilir. Belə ki, məsələn, alim insan. Alim insan hər şeyini bildiyini zənn edir və cahil insanı bəyənmir. Onu özündən aşağı görür. Amma burada unutmaq lazım deyil ki, hər şeyi bilən yalnız Allahdır. İnsanın bildiyi isə çox cüzi bir şeydir. Və bu cüzi bilgisi ilə, bilgisini nə ilə öyünür? Hələ Allah qatında, Allah qarşısında bu insan nə ilə öyünür? Çünki onun bilgisi də, onun bildikləri də çox məhduddur. Bundan başqa təkəbürlü insan gözəlliyi ilə öyünür. Yəni, özünü gözəlliyi ilə, hər şeydə gözəlliyi ilə fəxr edir. Amma burada da yenə unutmamaq lazımdır ki, əsas olan daxili gözəllikdir. Mənəvi gözəllikdir, qəlbin gözəlliyi, saflığıdır. Xarici gözəllik isə gedərdir, keçici bir şeydir. Yəni, bugün gözəl olan bir insan, sabah eybəcər bir insan ola bilər və bunu gözəllik olaraq bilmək... Bəli, bunun qarantiyası yoxdur. Ona görə də gözəlliyi ilə fəxr etmək çox böyük bir yanlışdır. Bundan başqa təkəbürlü insan var dövləti ilə öyünür. Var dövləti ilə öyünür, sərvəti ilə öyünür, sahib olduğu şeylərlə öyünür. Amma hər şeyin sahibi yeganə Allahdır. Və onu, bu malı mülkü həmin insana verən də Allahdır. O da dediyimiz kimi, gözəllik kimi gəldi gedərdi. Bugün var, sabah insan, varlı insan bir günün içərisində müflis olur. Və bu, bütün malı dövləti itirir. Bunun nümunələrini görmüşük tarixdə. Bəli, görmüşük də və hər gündə görürük. Bundan başqa, demək, təkəbürlü insan ailəsi ilə, ətrafındakı dostları ilə, tanışlarının çoxluğu ilə döyünür. Daha sonra, məsələn, təkəbürlü insanlar bəzən ibadəti ilə, zikri ilə də öyünür. Bu da maraqlı bax, məqamdır. Bəli, məsələn, mən ibadət edirəm, mən namaz qılıram, oruç tuturam, bəli, zikri edirəm, mən daim Allahı xatırlayıram deyib təkəbbürə qapılır əslində. Amma onun ibadətinin, duasının, zikrinin Allah qatında qəbul olunmadığı da bilinmir. Yəni, bir Allah bilir. Ona görə belə şeylərlə də öyünmək var. Təbii. Bilə. Çox sağ olun, həqiqətən də belə maraqlı məqamlara toxundunuz. Amma ağa mənim, belə bir sual vermək istəyirəm. Bax, indi təvazudan da danışacaq. Təbii ki, təvazudan da danışacaq. Təkəbbür, qürur ümumiyyətlə Allahın insana verdiyi duyğulardır da, deyilmi? Yəni, onun verilməsinin mənası, hikməti nədir? Səbuh müəllim, Rəbbimiz insanı duyğularla bəziyib. Bir gəlin özünü necə bəzənirsə, insanın məna dünyası bir yönü ilə, duyğularla, hisslərlə bəzənir. Amma hər bir xislətin, hər bir xüsusiyyətin özünün məqamı var. Məsələn, Allah insana xəsislik verib. Xəsislik pul xərcləmək üçün deyil, poçta deyil, pulu deyil, zamanı xərcləyəndə xəsis olur. Rəbbimiz insana məsələn inat verib. İnat gözəl bir şeydir bir yönü ilə. Sən elmin vadilərinə, hikmət dağlarına çıxdığın zaman inad edəcəksən. Haqqa getdiyi zaman o kühaylanlar kimi son nəfəsini verənə qədər o yolun yolcusu olacaqsan, inad edəcəksən. Heç şeytana bir zaman fürsət verməyəcəksən. İman qalasından çıxmayacaqsan. Buna inad edəcəksən. Amma insan inadı fərqli yerə yönətdiyi zaman inadkar olur. Sındığı zamanda inadı yolda qalır. Bu baxımdan da insanda həqiqətən təkəbbür duyğusu ola bilər. Nə zaman? Düşmənə qarşı, hərb meydanlarında, cəng meydanlarında insan təkəbbürlü edə bilər. Savaş meydanlarında, amma tədbirini alaraq. Amma bir gerçəklər də var ki, insan bəzən nəyi, nə zaman, hansı xisləti
harada istifadə edəcəyini doğru düzgün təsbit edə bilmədiyi zaman özünə zərər vurmağa başlayır. Özəlliklə təkəbbür məsələsində. Xanım çox gözəl şəkildə, silsiləvi şəkildə həqiqətən söylədi. Həqiqətən də, çox belə yerli yerində. Baxın, insan görün, harada aldanır. Bəzən geyimində aldanır. Hansı ki, geyim ona aid olan bir şey deyil. Onunla qurulanır. Malda, dövlətdə, sərvətdə hansı ki, mülkün sahibi Allahdır. Gözəlliyində Əl-Cəmal sifətinin təcəllisidir. Hara baxırıqsa, hansı xislətə, xüsusiyyətə baxırıqsa, onun içərisində ilmə-ilmə hörülən bir gerçəklik var. Yəni, bütün elmlər insanı Allaha aparır. Allaha gedən bir insan, kim olursan ol, istərsən deist, istərsən ateist ol. İstərsən inanan, istərsən inanmayan ol. Son hədd Allaha gedir. Ya solun, yolun sonunda sənə aləmlərə rəhmət olaraq göndərilən nəbi qucaq açacaq, ya da Allah qorusun, şeytan əlindən tutacaq. Bu bir insanın aqibət gerçəkliyidir. Təkəbbür insanı aqibətə aparan yolunda, insanı yolda qoyar. İnsanı susuz saxlayar. Səfər çox uzundur, yol çiləlidir. Baxır, xeybənə nə qoyursan. Deyir, dünya deyir, üç günlükdür, amma yol çox uzundur. Çox uzundur. Bir dəfə verilişlərimizdə söyləmişdik. Dünyada ən böyük uzaq yol hansıdır? Ağıldan qəlbə gələn yol. Ağıldan qəlbə. Vay, vay. Nəfis daim imkan vermir insanın doğru düşünməsinə, tədbirli olmasına. Elə hesab edir ki, artıq demir ki, şeytan insana sən orucu tutma. Tutarsan deyir. Niyyət etmə. Hava çox istidir, sənə zərər gətirər. Qorxuzur, ürküdür insanı. Baxın, görün, necə insan oyuncaq olur. Bəzi insanlar var ki, hesab edər ki, gerçəkdən böyük insandır. Və xanım çox gözəl söylədi, ən böyük kibirlərdən biri elmin kibiridir. Baxın, həqiqi alim Quran-ı Kərimdə necə xarakterizə olunur? Deyir ki, Allahdan ən çox qorxan insanlar qulları içərisində alimlərdir. Qəlbinin ritmi dəyişəcək bir aliminin. Allah dediyi zaman tir-tirəsəcək hiç. Yoxsa Allah deyildiyi zaman sadəcə yoluna davam edirsə, o alim deyil. Çox bilmək alimlik dərəcəsi deyil. Həqiqi bilmək tanımaqdır. İnsan tanıdıqca da, sevgili Peyğəmbərimiz buyurur, deyir ki, insan bildiyinə əməl etdikcə, Allah ona bilmədiklərini də öyrədər. Təşəkkürlər, sağ olun. Bu sözə ki, istifadə eləmirəm, ağzınız bal gitsin sizin. Deyim mi, çox mısır? Belə bir sual vermək istəyirəm. Təkəbbürdən, qururdan çox danışdıq, dəyərli qonaqlarımız. Bu arada Noruz müəllim, siz müdaxilə edə bilərsiniz, heç bir problem, incimərəm yəni. Qonaqlarımız da incimər, evet. Çünki Ramazanda inciklik yoxdur. Ancaq sülh, əminəmanlıq var, barış var. Belə, təkəbbür və qururdan çox danışdıq və bunun fəsadlarını da çox sağ olun, açıqladınız detalları ilə. Ümumiyyətlə, təkəbbürü, qüruru, təvazuya çevirmə kimi belə bir sistem varmı, müalicə varmı? Bunun dərmanı nədir? Öyrənmək istəyərdim. Çox maraqlıdır mənə, həm də tamaşaçılara. Təkəbbürü bir xəstəlik kimi görsək, ki, həqiqətən də bir elə xəstəlikdir. Təkəbbürün də müalicə üsulları var, əlbəttə. Aha, çox maraqlıdır. Bunlar, təkəbbürün müalicəsi elm və əməldən ibarətdir. Aha. Burada elm dedikdə insanın özünü tanıması, özünü bilməsi, yaradılışının mahiyyətini dərk etməsidir elmi. Onun Allah tərəfindən, yaradan tərəfindən nə üçün yaradıldığını anlamasıdır. Yəni, bir insan bunu anlayarsa, özünü, mahiyyətini dərk edərsə, əlbəttə ki, bu bir müalicə üsulu kimi həmin o təkəbbürü sağalda bilər. Bundan başqa, dediyimiz kimi, əməl. Əməl də məhz təvəzzökarlığıdır. Yəni, onun əməli, müalicə üsulu kimi dediyimiz kimi əməli onun təvəzzökarlığıdır, təvazu ilə davranmasıdır. Həm insanlar arasında, həm Allah qarşısında onun təvazu ilə davranması, yaşamasıdır ki, bu onun bu təkəbbürünü müalicə edə. Amma müəllim, əlavələriniz? Çox gözəl təsbit elədi xanım. Təbii ki, bütün məsələlərdə biz örnək olaraq bu nümunələr nümunəsinə müraciət eləməliyik. Çünki insanı Həzrəti Muhammed Mustafa'dan insanlıq aləmində sallallahu aleyhi ve sellemdən daha yaxşı tanıyan yoxdur. İnsan sosiologiyasını, insan psixologiyasını, insan dünyasını
onun qədər gözəl bilən yoxdur. Çünki ən gözəl Quranı bilən oydu. Ən gözəl Quranı bilən insanı ən gözəl tanıyandır. Onun əlində yetişən insanlar məktəbində 70-dən 7-yə qədər hər kəs dərs alırdı. Hər sinifin adamı oradan bəhrələnirdi. O insanı elə şəkildə yetişdirirdi ki, insan öz fitrəti, fitrət ağacını, şəxsiyyət ağacını bəsləyərək formalaşırdı. İnsan dəyişmirdi, insan özünə qayıdırdı. Baxın, insan bu yönü ilə Həzrət Muhammed Mustafa'nı xatırlayacaq, sallallahu aleyhi ve sellem. Məkkəni fəth elədi, Ramazan ayında fəth eləyib. Bədir savaşı Ramazan günlərində olub. Bədirin qəhrəmanları, aslanları əslində Ramazan orucunun içərisindən çıxıb gəlmişdilər. Ramazan ayının içərisində Məkkə kimi, Kəbə kimi bir yer fəth olundu. Bizim həmişə bir arzumuz var Allahım. Bu Ramazan içərisində o fəthi gerçəkləşdir Qarabağımızda. Üç rəngli bayrağımız dalğalansın Xankəndində, Şuşamızda, Laçınımızda. Amin. Bu söhbətlər, bu gözəlliklər oradan gəlsin. Qurbanlar orada kəsilsin. Şəhadət şərbətini içən şəhidlərimizin ruhuna fatihələri oradan oxuyaq. O böyüklərimizi unutmarıq. Təşəkkürlər, Ağa müəllim. Ağzınız bal yesin. Novruz müəllim, ümumiyyətlə, təsəvvüf musiqisinin özündə belə bir təvazükarlıq var. Sizdə hiss eləyirəm, istərsiniz bunu. Yəni, əks elətdirirsiniz qarşı bu tərəfə. Bu elə bir mövzudur ki, çalışırsan ki, oxuduğuna biraz layiq olasın. Yəni, hər şeyi qoyuram kənara. Və musiqi ruha çox yaxın bir yoldur. Mən təvazı haqqında söhbət oldu. Təvazı haqqı aparan yollardan biridir, amma onun da məncə ölçüsü var. Çünki nəyə görə mən həddindən artıq təvazılı olmuşam. Sonra çox dəyər verdiyim böyük adamlardan biri dedi ki, təvazını zillətə salma. Təvazının da ölçüsü olmalıdır. Sonra mənə bir misal çəkdi. Dedi, bir əcdaha olur, insanlara çox deyir, əziyyət verir. Gəlirlər o köyün, böyünün yanındakı bu əcdaha insanlara əziyyət verir. Get ona denən əziyyət verməsin. Bir gəlir deyir ki, insanlara bir də əziyyət verir. Sonra bu böyük adam ulu zat deyək. Harasa gedir, dönəndə baxır, görür bir əcdahanın qulağından aslanıb, biri üstündən sürüşür. Deyir, sənə demədim ki, özünü bu günə sal. Mənə elə gəlir ki, onun da ölçüsü olmalıdır. Təvazının da ölçüsü olmalıdır. İçdə dəngəsi olmalıdır. Necə Allahın 99 sifəti hər yerdən çalışır. Sən lətif əsması ilə danışdığın adamdan, qahar ismində olan adamdan danışamarsan. Çünki bu başqa şey istəyir. Bunun dili başqadır, bunun münasibəti başqadır. Burada biraz şeylər, dəngələr dəyişir. Qızıl ortanı yaxalamaq, tutmaq, yaşamaq həmişə bir düsturdur həqiqətən də. Onda biraz çətindir yəni o. Çox çətindir. Əslində asandır, amma çətindir. İstəmək lazımdır, sevmək lazımdır. Və bu təkəbbür haqqında da birinci onu hiss eləmək, ikinci Allahdan yalvarmaq lazımdır. Hmm. Yəni mənə kömək olur. Fərqində olmaq lazımdır. Doğru, istəmək lazımdır. Bəli. Üzr istəyirəm, bəzən təkəbbür təvazunun altında gizlənər. Təkəbbür təvazunun altında gizlənər. İnsan elə hesab edir ki, təvazükardır. Hansı ki, təkəbbür rüzgarı qovurur içərisini. Bir xəbər. Vay, vay, vay. Belə şeylər də varmış.